Seçki günü faktiki olarak alternatifsiz bir seçkilerin keçirilmesine rağmen Azərbaycan hakimiyyəti yenə də saxtakarlıqlara yol verilib. Bizim müşahidəçilərin müəyyənləşdirdiyinə görə bütövlükdə Azərbaycan ərazisində seçkilərdə təqribən seçicilərin 10% iştirak edib. Bir çox dairələrdə hətta 10%-dən daha az seçici aktivliyi müşahidə olunduğu halda Azərbaycan hakimiyyəti güya 55% seçicinin ölkə üzrə seçkilərdə iştirak etdiyini bəyan edib ki, bu da saxtakarlığın ən bariz nümunələrindən biri, ümumiyyətlə seçki prosesinin keçirilmədiyini göstərən amillərdən biridir. Hesab edirəm ki, Azərbaycan cəmiyyəti təhlükədədir. Azərbaycan hakimiyyətinin saxta seçkilər keçirtmək və demokratik institutları sıradan çıxartmaq istiqamətində apardığı fəaliyyət Azərbaycan cəmiyyəti üçün çox böyük təhlükə yaradır. Azərbaycanda demokratik yolla, azad və ədalətli seçkilər vasitəsilə hakimiyyətin dəyişməsinə inamın azalması Azərbaycan cəmiyyətini bütövlükdə dağıdır. Azərbaycan cəmiyyətini deqradasiyaya uğradır. Bir çox gənclər Azərbaycanda onların siyasi kariyerasının, iqtisadi kariyerasının, ümumiyyətlə normal həyatlarının qurulmasının mümkünlüyünə inamlarını itirərək xarici ölkələrə, xüsusilə qərb ölkələrinə üst tuturlar. Azərbaycanda 100-ədək siyasi məhbus var və bu adamlar ona görə həbs olunublar ki, bu qeyri-bərabər şəraitdə, həyatları üçün, azadlıqları üçün təhlükə olduğu bir şəraitdə mübarizələrini davam etdiriblər. Bugün də Azərbaycanda çoxsaylı jurnalistlər var ki, bütün baskılara, təhlükələrə, hər gün həbs olunmaq təhlükəsi altında olmalarına baxmayaraq, yenə də Azərbaycan cəmiyyətinin mənafələrinə xidmət etmək məqsədi ilə fəaliyyətlərini davam etdirirlər və Millərlə Müsavat Partiyasının üzvü də məhz bu məqsədlə öz siyasi fəaliyyətini davam etdirir. Mən enerjinin itməməsi qanununa inanıram. Hesab etmirəm ki, bizim bu əməyimiz boşa gedəcək. Yəni, Azərbaycan cəmiyyəti müqavimətin olduğunu görür və seçki kampaniyasının, seçki gününə bir neçə gün qalmış seçki kampaniyasından bütövlükdə geri çəkilməklə, çıxmaqla biz bu seçki kampaniyasında marağımızın mandat almaq olmadığını həm də Azərbaycan ictimaiyyətinə çatdırdı və hesab edirəm ki, bizim bu seçki taktikamız Azərbaycan cəmiyyəti tərəfindən, ictimaiyyət tərəfindən, siyasi ekspertlər tərəfindən də çox müsbət qiymətləndirildi, müsbət dəyərləndirildi və biz düşünürük ki, bu parlamentin ömrü 5 il olmayacaq. Çünki bu parlamentdə olan insanlar Azərbaycan xalqını təmsil etmir. Nəinki Azərbaycan xalqını təmsil etmir. Xüsusilə bundan əvvəlki dövrlərdə uzun illər ərzində millət vəkili postunu tutaraq əslində yalnız öz mənafələrinə xidmət etmiş insanlar. Azərbaycan cəmiyyətinin mənafələrinə, eyni zamanda konkret seçicilərinin mənafələrinə xidmət etməyən adamlar Azərbaycan cəmiyyəti tərəfindən ən mənfi qarşılanan, ikrah hissi ilə qarşılanan insanlardır. Yəni, adi insanlar kimi qəbul olunan adamlar deyil. Azərbaycan xalqının bəlkə də ən bəyənmədiyi 125 nəfəri ölkənin hər yerindən tapıb, siyahı tutub onları Azərbaycan xalqının seçdiyi millət vəkilləri kimi Azərbaycan cəmiyyətinə sırıyıblar. Və təbii ki, müəyyən siyasi şərait yaranan kimi Azərbaycan cəmiyyəti öz gələcəyi uğrunda mübarizəyə ayağa qalxan kimi bu vəziyyət dəyişəcək və ölkədə növbədən kənar parlament seçkilərinin keçirilməsi labid olacaq.